Cabaret Garden otelində bir gün. Biz bu oteli Paris'də ziyaret elədik. Paris bu havası bu oteldə çox az idi. Bu otel müasir görünüşü ilə fərqlənir. Keçək room tura. Hamam otağımı göstərim sizə. Otaqda hər şey var idi. Diş dəstiyi, tapıçka, dəsmal, gel, şampunlar vs. Amma yenə də mən həmişə özümlə gətirirəm can rahatlığı üçün. Bu da bizim gözəl otağımız. Otaq həqiqətən çox gözəldir. İndi sizə pəncərədən olan mənzərəni göstərəcəm. Əslində mən istəyirdim ki, nömrəmizdə eyvan olsun. Amma təəssüf ki, eyvanlı olan nömrələrdə, onlarda yəni eyvan həqiqətən çox balacadır. Və elə bir şərait yoxdur ki, oturub çay içib mənzərəyə baxa biləsiniz. Və ona görə də heç bir fərq etmir sizin nömrədə eyvan var, yoxsa yoxdur. Buranın havası çox gözəl idi. Və sizə deyim ki, yəni gündüzlər hava çox isti olur, amma axşamlar sərin olur. Bu oteli səyahət edənlər həm kotecdə qala bilər, həm də ki, əsas binada. Biz əsas binada qalırdıq. Otelin həyətində hətta açıq havada hovuz var. Amma hovuz ancaq yay fəsillərində fəaliyyət göstərir. Həmçinin bu oteldə qiymətə daxil olan spa mərkəzi var. Deməli, bu spa mərkəzində nələr var? Hovuz var, türk hamamı var. Fitness zal var, buxar otağı, sauna və s. Bu isə otelin gözəl foyesidir. Burada siz oturub, söhbətləşib, kofi, çay və başqa içkilər, müxtəlif içkilər içə bilərsiniz. Burası otelin yeməkxanasıdır. Burada biz səhər yeməyi yedik. Bol-bol çeşitli səhər yeməkləri var idi. Fırışdan tutmuş hər şeyə. Şiyetski stol gördüyümüz kimi. Və bu otelin özəl bir xüsusiyyətlərindən biri də odur ki, ayrıca bir restoranı var. Və biz getdik orada ujin elədik, saç sifariş elədik və canlı musiqi dinləyə-dinləyə yeməyimizi yedik.